Salam, hörmətli tamaşaçılar. Komanda verilişinin növbəti buraxılışı efirdədir. Bugün biz Milli Ordunun ön xəttə yerləşən hərbi hissələrindən birindəyik. Göstərəcəklərimiz var. Yaxın əyləşin. Səfərimiz Milli Ordunun ön xəttə yerləşən hərbi hissələrindən birinədir. İlk olaraq cəbhə xəttində xidmətin təşkili, ordumuzun psixoloji və mənəvi durumu ilə maraqlandıq. Cəbhə xətti deyəndə gözünüzün önünə nə gəlir? Səngərlər, gərgin vəziyyət, hər an pozula biləcək sakitlik. Amma ön xəttdə olduğumuz zaman bütün bunlarla yanaşı, bölmələrin maddi-texniki təminatını, avadanlıqlarını, təchizatını və həyat şəraitini gördükdə adam elə gəlir ki, bura ön xəttdə yerləşən atsız yüksəkliklər deyil. Çünki ön xəttdə yerləşən bölmələr yuxarı komandanlıq tərəfindən xüsusilə diqqət mərkəzində saxlanılır və daim onların döyüş qabiliyyətinin artırılması və həyat şəraitinin yaxşılaşdırılması istiqamətində planlı şəkildə işlər görülür. Müxtəlif təlimlər və atışlar həyata keçirilir. Hərbi qulluqçuların, xüsusilə müddətli hərbi qulluqçuların, yəni əskərlərimizin xidmət şəraitinin yaxşılaşdırılması, qidalanmasından tutmuş ən xırda detala qədər hər bir şey yüksək səviyyədə təşkil olunur. Cəbhədən danışırıqsa, təbii ki, səngərlərə baş çəkməmək mümkün deyil. Odur ki, diqqətlə baxın. Ön xəttdə, gecə və gündüz, yay və qış, istənilən hava şəraitində vətənini canı və qanı bahasına qoruyan, hər şey vətən üçün deyib, hər an döyüşə hazır olan atsız qəhrəmanlarımız ilə tanış olun. Hal-hazırda biz Milli Ordunun ön xəttdə yerləşən mövqələrindən birindəyik və yaxınlaşacağıq indi əskərlərimizə görək hal-hazırda xidmət necə gedir, düşmənlə üzbəüz necə xidmət aparırlar və əskərlərimizin psixoloji, mənəvi, ruh yüksəkliyi hansı səviyyədədir? Salam əz. Salam. Bax, burdan düşmənin nə qədər məsafən var? 300 metr. 300 metr məsafədə düşməni müşahidə edirsən? Bəli. Atıcısandır, yəni ixtisasca atıcısandır. Bəli. Tez-tez olun ümumiyyətlə burada atışlar. Bəli, bəli, tez-tez. Düşmənin layiqincə cavabını verə bilirikmi? Bəli, düşmənin layiqincə cavabını verir, susdurulur. Hər an döyüşə hazırsan mı? Döyüş bəli. Başlasa. Bəli, hər an döyüşə hazırıq. Hı. Ali Başkomandanın verdiyi əmrlə öz canımızı fəda edərək, öz Azərbaycan torpaqlarımızı qorumağa və hər an onun verdiyi əmrlə torpaqlarımızı geri qaytarmağa hazırıq. Elə şeylər var ki, əziz izləyicilərimiz, ön xəttdə, istər ön xəttdə, istərsə də hərbi hissələrdə çəkişlər apardığımız zaman elə şeylər var ki, məxfilik qaydalarına görə sizə çəkib göstərə bilmirik. Amma inanın ki, bugün Azərbaycan ordusu elə səviyyədə təmin olunub ki, istər maddi-texniki bazası, istər canlı qüvvə cəhətdən əskərlərimiz, zabitlərimiz və müddətdən artıq xidmət edənlər, maarifləndirilməsi prosesi, təlimlərdə iştirakı elə təşkil olunub ki, sözün əsl mənasında mən deyərdim ki, heç bir NATO dövlətindən geri qalmır və hətta deyərdim ki, bəzi Avropa ölkələrinin də ordularından ön sıralarda gedir. Təşəkkür edirəm sənə. Mətlərim. Uğurlar xidmətində, Allah sizləri qorusun. Növbəti mövqədə mən daha iri çaplı bir silah görürəm. Səhv eləmirəmsə, təşəkkür edirəm, pulemyotudur. Salam. Salam. Necəsiz, özünüz necəsiz? Şurallah, yaxşıdır, hər şey qaydasıdır. Burada vəziyyət necədir? Şurallah, yaxşıdır. O sizin silahınız digərlərindən fərqli, daha iri çaplıdır və mən bilən, bəli, hətta zirehli texnikalarda məhv etmək qalabilir. Bəli, düşmənin yeriyən və zirehli texnikasını məhv etmək üçün təyin olunur. Bu silah barədə biraz məlumat verəcəksiniz mi? Yəni? Təşəkkür edirəm, pulemyotu düşmənin canlı qüvvəsini yeriyən zirehli texnikasını məhv etmək üçün təyin olunur. Və çapı nə qədərdir bu silahın? 12.7 mm. 12.7 mm. Uçuş məsafəsi 7000 metr. 7 kilometrəyə qədər? 7 kilometrə məhv etmək üçün təyin olunur. Çox gözəl. Ağır deyil sənin üçün ümumiyyətlə istifadə? Xeyr, xeyr. Artıq neçə müddətdir? Bir il, bir aydır. Bir il, bir aydır.
Siz hərbi xidmətdə olmusunuz, əskər kimi xidmət edirsiniz, yoxsa müddətdən artıq? Müddətdən artıq hərbi qulluqçuyam. Müddətdən artıq hərbi qulluqçu kimi. Və nə vaxt yarandı sizdə belə bir həvəs, belə bir istək, orduya yenidən qayıtmaq? Əksəriyyət belə deyə də asan bir yol seçir özünə. Bax, belə bir şərəfli yol seçdiniz özünüz üçün. Hardan yarandı sizdə belə bir həvəs, belə bir istək? Xidmətə getdiyim müddətdə yarandı. Gəldim 1 il, 1 ildən azdan sonra gəldim hərbi xidmətə. Xidmət eləməyə, ön cəbhədə xidmət eləmək istədim. Düşmən canlı qüvvəsini məhv etməyə, öz razılığımla düşmən canlı qüvvəsini məhv etmək üçün ön cəbhəyə gəlmişəm. Düşmən məhv eləmişsən heç? Bəli. Atışmada iştirak eləmişsiniz? Bəli, bəli, iştirak eləmişəm. Tez-tez olur ümumiyyətən burada atışma, ehtiyac olur təşəkkədən atmağa? Bəli, olur. Olan təşəkkə postundan biz atanda biz olan məhv, onlar susturur, hər anda onlardan cavablarını susturur. Bildiyimiz qədəri yaşayış məntəqələrində tez-tez atəşə tuturlar. Hə, tuturlar, onlar atəşə tuturlar. Atəşkəsi tez-tez pozurlar. Biz onları susturmağa hən hazırıq. Cəbhədə isə deməli burada hər an hər şey baş verə bilər. Ona görə də düşmən təxribatına hazır olmaqla yanaşı, onu yerindəcə zərərsizləşdirmək üçün bir sıra keyfiyyətlərə sahib olmaq lazımdır. Beləliklə, komandonun efirində əməliyyat vaxtıdır.
Daha sonra yiğidlerimizin əlbəyaxa döyüş növləri üzrə məşğələsini izlədik. Onlar ordumuzun vuran qolu, döyünən ürəyi, görən gözüdür. Bütün bunların ardından üst tutduq tankçılarımızın təlim düşərgəsinə. Tankçılarımızın təlim məşqlərini izlədik. 1973-cü ildə Sovet ordusunun silahlanmasına qəbul edilən T-72M1 tankı qısa bir müddət ərzində özünü doğrultmağı bacardı. Heyəti 3 nəfər olan bu tankın çəkisi 41 tondur. Uzunluğu 6,9 metr, eni isə 3,6 metrdir. Tankın hündürlüyü 2,2 metr, maksimal sürəti isə 75 km/saatdir. T-72-nin əsas silahı 125 mm-lik L-80 topudur. Dayanmadan birbaşa 298 km məsafə qət edə bilən bu tank Azərbaycan ordusunun arsenalında yer alan əsas tank hesab olunur. Ordumuzun silahlanmasında olan T-72M1 tankı tam olaraq modernizləşdirilərək T-72M1 Aslan adı verilir. İdarə etmə sistemi Azərbaycan dilindədir və tam avtomatlaşdırılıb. T-72M1 Aslan tanklarımızın digər versiyalarından üstün cəhəti, onun daha effektiv və dəqiq atəş aparması, atış uzaqlığının artırılması, lazer məsafə ölçəni, gecə görmə cihazı və yeni quraşdırılmış raketdən yayınma sistemidir. Üzərində yerləşdirilən kərpicvari karbinlər rəqibin mərmisi tanka çatdıqda istiliyə reaksiya verərək partlayır və mərmini zirehin çölündə məhv edir ki, bu da mərminin tankın zirehini deşməsinə imkan vermir. Xatırladaq ki, 1-ci Qarabağ müharibəsində də T-72M1 tankları geniş istifadə olunub. Tankçılarımızın Qarabağ müharibəsindəki uğurlarından birini qeyd etsək yetər. Albert Agrunov Şuşada gedən döyüşlərdə nasaz bir T-72 tankı ilə onlarla düşmən texnikasını və tankını məhv etmişdi. İqtisad hazırlığı rubrikasında sizə T-72M1 Aslan tankından danışacağıq. Müsahibimiz isə T-72M1 Aslan tankının tuşlayıcı operatoru Əsgər Həsənovdur. Həsənov, xoş gördük səni.
Və gəldi iş başında yaxaladıq, belə deyək, gördüyüm təlim yerinə yetirirsiniz. Bax, bayaq sizi izlədi, ümumiyyətən tankların gedişini, gəlişini, müxtəlif manevrları izlədi. T-72M1 Aslan tankında sənin işin nədən ibarətdir, funksiyon nədən ibarətdir? Mənim vəzifəm tuşlayıcı operatordur. Tuşlayıcı operator tankdan sərrast atəş açmağı və düşmənin zirehli texnikalarını, canlı qüvvəsinin obyektlərini məhv etmək üçündür. Yəni, sırf sənin işin bundan ibarət T-72M1 tankın. Artıq neçə müddətdir tuşlayıcı operatorsan? Mən bir ilə yaxındır ki, tuşlayıcı operator vəzifəsində işləyirəm. Ümumi uzaqlığı, maksimal uzaqlığı tankda atəş zamanı nə qədər məsafəyə mərmə ata bilər? 5000 metr, bir yan tarazvazi ilə 10000 metr. Hansı çətinlikləri var sənin üçün? Bax, tankçı kimi xidmət eləmək, xüsusilə cəhbə xəttinə yaxın bir ərazidə olan bir hərbi hissədə xidmət eləmək və bunun öhdəsindən gəlmək hansı çətinlikləri yaradır sənə? Və digər, məsəl üçün, hərbi sahələrə baxanda biz görürük ki, digərlərinə baxanda bir qədər tankdan daha asandır, tankçı olmaqdan daha asandır. Amma tankçı olmaq çox çətindir. Bu qədər ağır zirehli texnikanı idarə eləmək, ona cavabdeh olmaq çox çətindir. Mənim özüm cəhbə bölgəsində yaşadığım üçün mənim heç bir çətinliyi yoxdur. Çünki mən elə uşaq dövründən müharibədə görmüşəm. Belə deyək, güllə səsləri altında böyümüşəm. Səslər altında böyümüşəm. Mənim üçün şərəflidir sənətdə işləmək. Təşəkkürümü bildirirəm sizə, uğurlar arzulayıram sizə. Mən buradan yaxınlarıma, qohumlarıma öz salamlarımı çatdırıram. Azərbaycan ordusunda xidmət etdiyim üçün fəxr edirəm. Anamın ad günü münasibətilə öz təbriklərimi göndərirəm. Buradan öz ailəmə, uşaqlarıma da öz salamlarımı göndərirəm. Azərbaycan ordusunda xidmətimlə fəxr edirəm. Mən buradan əzizlərimə, qohumlarıma salamı göndərirəm. Xüsusən anama, atama və deyirəm ki, nigaran qalmasınlar. Mən buradan atama, anama və yaxın dostlarıma öz salamı çatdırıram və demək istəyirəm ki, heç nə görə narahat olmasınlar, hər şey yaxşıdır. Xidmətim də davam edir. Azərbaycan Respublikasına xidmət edirəm. Mən buradan bütün Sumqayıt şəhərinə, başda ailəm olmalı, hər bir kəsə salamlarımı göndərirəm. Bütün tanışlara, qohumlara deyirəm ki, narahat olmasınlar, nigaran olmasınlar, hər bir şey yaxşıdır. Mən Azərbaycan ordusunda xidmətimlə fəxr edirəm. Mən buradan əzizlərimə, qohumlarıma, xüsusilə anama, atama və yoldaşıma salamlarımı göndərirəm. Azərbaycan ordusunda xidmətimlə fəxr edirəm. Mən buradan anama, atama və ailəmə hamısına salam deyirəm. Həmyaşlarıma hamısına demək istəyirəm ki, xidmətə gəlsinlər, xidmətdən qorxmasınlar və buna fəxr eləsinlər. Mən Azərbaycan ordusunda xidmətimlə fəxr edirəm. Mən buradan qohumlarıma və yaxınlarıma salam söyləyirəm. Onlara demək istəyirəm ki, narahat olmasınlar. Burada hər şey yaxşıdır. Azərbaycan Respublikasında xidmət etdiyim üçün fəxr edirəm. Ötən buraxılışlarımızda sizə müxtəlif artilleriya qurğularından, D-30 abitsasından, 2S1 özəyəriyən artilleriya qurğularından bəhs etmişdik. Bu dəfəki buraxılışımızda isə ordumuzun arsenalında olan və ən müasir, yeni artilleriya qurğularından danışacaq. İlk olaraq ordu arsenalımıza yenicə qatılmış və öz nəslinin sonuncusu hesab olunan 152 mm-li Mısta-S özəyəriyən artilleriya qurğularını müşahidə etdik. Mısta-S ilk dəfə 2013-cü ildə Bakıda keçirilən hərbi paradda nümayiş olundu və bir çox hərbi ekspertlərin marağına səbəb oldu. Bu qurğu 3 sistem ilə idarə oluna bilir. Avtomatik, yarım avtomatik və mexaniki. Qurğu tam olaraq avtomatlaşdırılıb. Bütün əməliyyatlar əməliyyat sistemi ilə aparılır. Səyyar idarə etmə maşınları lazımi, planlı və qeyri-planlı hədəfləri aşkar edərək atəş mövqeyini ötürür. 152 mm-li Mısta-S özüyeriyən artilleriya qurğusu 29 kilometr uzaqlıqda olan hədəfləri, düşmənin canlı qüvvəsini, zirehli texnikalarını, atəş vasitələrini və digər yerləşmə rayonlarını məhv etmək üçün nəzərdə tutulub. Qalın zirehə malik olması istisna halda açıq döyüşə belə çıxmasına imkan verir.
Yanında dayandığım Azərbaycan artilleri qoşunlarının arsenalında yer alan 152 mm'li Mısta S öz yerin artilleri qurğusudur. Bu qurğunun çəkisi 42 tondur, heyəti 5 nəfərdən ibarətdir. Uzunluğu 7,15 metr, eni 3,38 metr, hündürlüyü isə 2,99 metrdir. Bu qurğu düşmənin yerləşdiyi mövqələrə 29 km məsafəyə qədər mərmi atmağı bacarır. Verilişimizin ən gözlənilən görüş rubrikasına keçid alırıq. Qəhrəmanımız Cavidan adlı əsgərimizdir. O artıq 9 aydır ki, çevik hərəkət bölüyündə xidmət edir. Biz də onun nümunəvi xidmətini nəzərə alıb, məzuniyyətə aparmağa qərar verdik. Yolumuz isə Zərdab rayonundadır. Gəlib çatdıq Zərdaba. Cavidanın yaşadığı evə yaxınlaşıb, onu səssiz səmirsiz sakitcə evinə yola salır. Ay Allah, yoxsa balamdı başıma dönərəm səni Cavidan, qurban olaram, ay Məhəmməd, balan gəlib, bura gəl, bura gəl, ay Allah. Qurban olaram, ay Allah. Dönərəm, çaşmışın adam, Allah, başıma dönərəm səni. Bu kişi balam, ay Allah. Qurban olaram, ay Allah, nə yoxsun? Qurbanım, bu nə sürprizdir, başıma dönüm, bu! Cavidan gəlib, Cavidan gəlib. Çəkilişlə gəl Cavidana bax. Bu, ay Allah. Elə gözləyirdim ki, belə bir şey olacaq. Qurban olaram, nə yaxşı sən Allah. Nars. Maşallah olsun. Baxıram buradan, deyirim, görəm, bunlar nə çəkilişdir belə gəlir, ay Allah, qalmışam içəyədə. Ay Allah, nə yaxşı, çox sağ olun, nə yaxşı bu. Gəlin. Bu maşından gəlmişəm. Başıma dönərəm, ay Allah. Hə.
Hay Allah, bu ne güzel sürpriz ya Rabbim, bu ne güzel sürpriz. Şibalım gizlenip durup salda da derim. Salda paltanı gördüm, üreğim koptu. Sən vətənin gərəyisən, dağa qədər vətin səni gidəskər. Al silahı qalx ayağa, qalx igid əskər, dəlbələ sal düşmənə, sən sənə əskər. And içərək bayrağı qaldır səmalara, zərbə vurar düşmənə gülsün vətən əskər. Al silahı qalx ayağa, qalx igid əskər, dəlbələ sal düşmənə, sən sənə əskər. Dikərək bayrağı qaldır səmalara, zərbə vurar düşmənə gülsün vətən əskər. Hamzılahı qalx ayağa, qalx igid əskər, bəlbələ sal düşmənə, sən sənə əskər. Dikərək bayrağı qaldır səmalara, zərbə vurar düşmənə gülsün vətən əskər.